Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fransanın Lyon, Saint-Étienne dəmir yolu xəttindəki vağzallardan birində reyd zamanı polislər maraqlı halla qarşılaşıblar. İqaz Lentaza istinadən bildirir ki, onlar üzərində telefon və sənəd olmayan iki qadından şübhələniblər. Qadınların üzərini axtaran zaman onların skaterlərindən Vintburan gizlətdikləri məlum olub. Polis idarəsinə gətirilən qadınların Fransada qanunsuz yaşayan Ermənistan vətəndaşları olduğu üzə çıxıb. Məlum olub ki, qadınlar uzun müddətdir oğurluğa görə axtarışdadır.